Mən minadan zərər çəkən şəxs kimi bu işin təhlükəliliyini həm də çox vacib olduğunu çox yaxşı başa düşürəm. Çünki bizim məqsədimiz insanlar üçün təhlükəsiz şərait yaratmaq, yaşayış üçün və işləmələr üçün. Biraz cəld ol. Demining is critical to the ability of Azerbaijan to resettle populations displaced by the conflict. It was very important for UNDP to find a local partner with which we could work confidently. ANAMA, in the course of its existence, has developed the skills to do this work effectively at low cost and to such an extent that it can today offer these services to neighboring countries. Biz Füzuli rayonundan köçkünük, Sabirabad rayonu ərazisində yaşayırdıq. Bu təhlükəli ərazi idi Füzuli rayonun ərazisində. Təhlükədən təmizlənibdir buralar minalardan. İndi hal-hazırda təhlükəsizdir. Bizi də yerləşdiriblər bura. Burada yaşayırıq. Torpağınla məşğuluq da, torpağınla işinə gücünə məşğuluq burada.